Bismillahirrahmanirrahim. Hoş gördüm her birinizi. Bugünkü danışacağım ayet İsra suresinin birinci ayesi. Bismillahirrahmanirrahim. Subhanellezi esra bi abdihi leylen minel mescidil haram ilel mescidil aqsa. Ellezi barakna havlah linuriyahu min ayatina innehu vessemi'ul alim. Ve bu ayenin bir neçə mesajını istəyirəm sizlərə söyleyeyim. Xüsusilə də ayənin ilkin hissəsinin mesajları. Ayə Subhanallahla başlayır. Pakdır, münəzzəhdir Allahımız deyir. Necə ki, mələklər bu kəlməni istifadə edir. Buyurur, Nusabbihu lək və nüqəddis. Allahım, biz səni təsbih edirik. Subhanallah deyirik. Və nüqəddisu lək və müqəddəs bilirik səni. Subhanallah, yəni eyibdən, nöqsandan pak. Müqəddəs bilmək, yəni bu mənadakı. Sən məhdud kəmala malik deyilsən. Sənin kəmalın, üstünlüyün qeyri-məhduddur. Ayə Subhanallahla başladı və ilkin mesajın söylədim. İkinci mesaj. Allah buyurur, Subhanəlləzi əsra bi əbdihi. Əsra seyir kəlməsindən götürülüb. Seyir. Gecə vaxtı aparmaq. Bəli. Allah gecə vaxtı apardı. Peyğəmbərini hara? Meyraca apardı. Baxın, meyrac gecədən başladı. İlahi səfər gecədən başladı. Yəni, sanki burada ikinci mesaj var. O mesaj bundan ibarətdir ki, meyraç etmək istəyirsənsə, mənəvi səfərə yüksəlmək istəyirsənsə, gecən olmazsa, gecə ibadət olmazsa, gecə ayağa qalxmazsan, dua etməsən, düşünməsən, heç vaxt meyraca gedə bilməzsən. Bu ikinci mesaj, üçüncü mesaj. Subhanəlləzi əsra bi əbdihi. Allah bu ayədə buyurur, apardım. Allah Musadan danışanda fərqli danışır, İbrahimdən danışanda fərqli danışır. İbrahim deyir, İndi zahibun ilə Rabbi, mən Rəbbimə tərəf gedirəm. Musa deyir, Ca ilə miqatina. Allah buyurur, Musa gəldi. Deməli, İbrahim gedir, Musa gəlir, amma bizim Peyğəmbərdən Allah danışanda deyir, apardım. Apardım, yəni əlindən tutdum, onunla birlikdə getdim. Elə bir yolun əvvəlindən onun əlindən tutmuşam, aparmışam meyraca. Bu artıq Peyğəmbər üçün xüsusi bir məziyyətdir, üstünlükdir. O gəlmədi, mən apardım onu. Bu, Peyğəmbərimizin özəl cəhəti. Dördüncü mesaj. Baxın, ayədə işlənilən kəlmə bir əbdihi bəndəsini apardı. Adını çəkmir Allah Teala. Başqa peyğəmbərlərdən söhbət açanda Allah əbd kəlməsi işlədəndən sonra adını çəkir peyğəmbərin. Deyir, mənim qulum, məsələn, Əyyub, mənim qulum, məsələn, Zəkəriyya. Amma burada belə buyurur Allah Teala, Subhanəlləzi əsra bi əbdihi bəndəsini apardı, qulunu apardı. Yəni, burada bir sual çıxır, kimdir o? Sanki Allah cavab verir bizə, bilmirsiniz kimdir o? Mütləq əbd sonuncu peyğəmbərdir. Bir həddə gəldi çatdı ki, ubudiyyətdə əbd deyəndə, bəndə deyəndə o yola düşür. Nəzərə alın, sanki bir məmləkətdə yaşayırsan, alim kəlməsi işlənəndə zeyhinivə bir filan kəs yadıva düşür. Həkim deyəndə filan həkim yadıva düşür. Əbd deyəndə bizim Peyğəmbər yada düşür. Bu, Peyğəmbərin üstün cəhətidir və üstünlüyüdür. Digər mesaj, o bundan ibarətdir. Sanki Allah istəyirsin ki, meyraca getməyin yolu açıqdır. Meyraca getmək üçün nəbi, imam, rəsul olmaq lazım deyil. Meyraca getmək üçün bəndə olmaq lazımdır. Bəndə olsan, sən də gedərsən, sən də seyr eləyərsən, sən də baxarsan, mənəvi aləmi görərsən. Elə həqiqi ləzzət orada başlayır. İnsan bu aləmin görünməyən tərəfini görür. Nə gözəl. Bu da ayənin digər mesajı. Mesajlarından biri də budur. Baxın, bəzi insanlar Əbdus Səddardır. Səddarın quludur. Eyibləri gizlədə bilir, amma görüşü cəhəti yoxdur. Bəzi insanlar Əbdus Sabirdir. Səbr eləyən Allahın quludur. Səbr etməyi var. Amma digər məsələlərdə büdürüyür. Kamal budur, üstünlük budur ki, nəinki Əbdus Səddar, Əbdus Sabir olasan, Əbduhu olasan,
Əbdullah olasan, bütün əsmanın yer üzündə qulu olasan, yəni sənə baxanda Allahın bütün adlarını görmək və müşahidə eləmək olsun. Həm səbri görürsən, həm rəhməti görürsən, həm səddarlığın görürsən, həm qəffarlığın görürsən. Allahın nə qədər gözəl adları varsa, bizim Peyğəmbərin həyatına baxsın, diqqətlə müşahidə eləsin, görmüş olarsan. Bəli, bizim Peyğəmbərimiz Əbduhudur, onun quludur. Ona görə getdi Meyraca və Meyraca yüksəlməyin yolu da elə bundan ibarətdir. Və sonda isə Allah Teala buyurur, İnnəhu huvəs-səmiul əlim, o eşidən və biləndir. Elə bir iş gör ki, elə bir addım at ki, elə danış ki, sözlərin eşidiləsi, həyatın görüləsi olsun və səni Allah Meyraca yüksətsin və Meyraca yüksətsin və səsin Meyracdan gəlsin və ora gedib seyrənəyən insan daha ibadətlərin həqiqətlərinə varır, ibadətin batının görür, aləmin həqiqətlərin görür və belə olduğu təqdirdə həqiqətən yaşamış olur və yaşam nədir anlayır. Allah bizə bu ayəyə əməl etməyi öz tutumumuz qədəri nəsib eləsin inşallah.